Salam dəyərli izləyicilər. Yeni təmirdən çıxmış 3 otaqlı bir həyət evini təqdim edəcəyəm sizə. Tam qarşısında yığevin sağ ağzları görürsüz, qazın, işığın sağ ağzları quraşdırılıb. Qiyməti ilk öncə qeyd eləyəcəm. E, 45.000 manata satışa çıxarılıb. İlkin qiymət kimi tam təmirli, gözəl 3 otaqlı, işıqlı evdir. İndi isə keçək evin həyətinə və içərisinə baxaq. Giriş qapısıdır. Həyəti Bir maşın rahatlıqla daxil olur. Aqla ilə döşənibdir. Həyətində suyun axması üçün yer var, evin podvalı var və həyətində suyu da mövcuddur. Xarici fasadına baxaq. Belə bir səliqəli xarici e, fasad işləri görülübdür. Evin tikili sahəsi hardasa 1 e, 60-70 kvadrat olar. Ə, rahat olar, yəni. Həyəti görürsüz, ətraf yaşayışdır, evlərdir. Şəxsən çox bəyəndim, qiymətə də uyğundur, büdcəyə uyğundur. Yerdən də bir halda 4 daş kürsüsü var. Qalxaq evin içərinə giriş qapısıdır. Evin dəhlizi işıqlı, görürsüz gözəl dəhliz var. Tam təmirli, hazır vəziyyətdədir. Kombinin xəttləri seçilir. Radiatorların quraşdırılması qalır. Girişdə deməli sol tərəfdə ilk öncə baxacağıq qonaq otağına. Qonaq otağı da normal ölçülərdədir. Otaq. Qeyd elədim ki, evin tikili sahəsi bir rahat 70 kvadrat metr olar. 3 otaq üçün pis deyil, normal ölçülərdir. Su, qaz, işıq, kommunalları hamısı mövcuddur. Qonaq otağından həyətə pəncərə var, baxaq. Bir daha göstərim sizə. Bir nəqdi qəsəbəsinin 133 nömrəli avtobus dayanacağına yaxın ərazidədir. Həmçinin də qəsəbənin mərkəzinə, sentral meydana yaxındır. Qonaq otağı ilə üzbəyüz mətbəx yerləşir. Mətbəx yaxşı ölçülərdədir, baxın. Evin tikili sahəsinə uyğun gözəl bir mətbəx var. 45000 manat. İlkin qiymətdir. Qeyd eləyirəm, razılışma olacaq. Yəni çəkinməyin. Daha sonra dəhlizin baş tərəfində isə 2 yataq otaq var. Qapıları görürsüz. Baxaq ilk öncə sağdakı yataq otağına. Otaqlar da görürsüz, işıqlıdır. Bunlar belə deyək də vacib məqamlardandır. İşıqlı, gözəl otaqları var. Şəxsən çox bəyəndim. Satılası bir evdir qısa müddətdə kombinə xəttləri çəkilib, kommunallar hamısı mövcuddur. Sənəd bələdiyyə sənədi və qeydiyyat hüvildir. Videonun üzərində öz rəylərinizi yaza bilərsiniz, videonun aşağısında daha doğrusu və videonu bəyənə bilərsiniz. Bura ikinci yataq otağı. Fikir verin, bu yataq otağı da həqiqətən yaxşı ölçülərdədir. Bura oldu ikinci yataq otağı. Dəhlizin baş tərəfində isə evin sanitar köşəyi yerləşir və təbii ki, sanitar köşəq də hazır vəziyyətdə. Görürsüz, aksesuarlar yığılıb, tam hazır vəziyyətdə. İlkin qiymət kimi bu gözəl 3 otağlı işıqlı ev 45.000 manata Binəqədi qəsəbəsində satışa çıxarılıbdır. Gəlin baxın, satışda evlər çoxdur. Ən gözəl evləri, sizə uyğun evləri göstərək sizə. Bu günlük bizdən bu qədər. Diqqətiniz üçün təşəkkür edirik kanalımıza kim abunə olmayıbsa zəhmət olmasa abunə ol düyməsinə basın videonun aşağısında var və kanalımıza daxil olub digər evləri də baxın